Qabaqlayıcı tədbirlərin görülməsi bizi böyük bəladan xilas etdi. Əfsuslar olsun ki, yumuşalma tədbirləri yoluxanların sayına mənfi təsir göstərib. Ancaq bugün vəziyyət tam nəzarətdədir. Bunu Prezident İlham Əliyev 3 saylı dost mərkəzinin açılışından sonra Azərbaycan televiziyasına müsahibəsində deyib. Bugünə qədər gündə yüzlərlə mən e-mail məktub alıram vətəndaşlardan. Yəni pandemiyanın ilk günlərindən minlərlə məktub almışam və bütün bu məktublar təşəkkür xarakterli məktublardır. Çünki doğrudan da qabaqlayıcı tədbirlərin görülməsi bizi böyük bəladan xilas etdi. Və yenə də hər şey müqayisədə ölçülür və Azərbaycanla əhalisi eyni olan inkişaf etmiş ölkələrdə vəziyyət necədir, Azərbaycanda vəziyyət necədir. O ölkələrin bəzilərində bugünə qədər 10 minə yaxın insan həlak oldu. Azərbaycanda vəfat edənlərin sayı kifayət qədər azdır. Eyni zamanda qabaqlayıcı tədbirlər, məhdudlaşdırıcı tədbirlər imkan verdi ki, biz pandemiyanın geniş vüsət almasının qarşısını alaq və buna nail olduq. Və təsadüfi deyil ki, Ümumdünya Səhiyyə Təşkilatı bu sahədə bizim gördüyümüz işləri yüksək qiymətləndirir və Azərbaycanı nümunəvi ölkə adlandırır. Bu, bizim gördüyümüz işlərə verilən böyük qiymətdir. Mən bilmirəm, başqa bir ölkəyə belə bir ad verilib, yoxsa yox. Bu, doğrudan da görülmüş işlərin məntiqi nəticəsidir. Çünki bəri başdan bizim əsas məqsədimiz xalqımızı, vətəndaşlarımızı bu xəstəlikdən qorumaq idi. Bütün digər iqtisadi məsələlər, iqtisadiyyatın tənəzzülə uğraması, iqtisadiyyatda yarana biləcək problemlər arxa plana keçdi. Halbuki biz bu məsələlərlə də ciddi məşğul olmuşuq. Amma birinci məsələ insanların sağlamlığı, ikinci məsələ insanların sosial təminatı. Hər ikisini də biz təşkil etdik. Deyə bilərəm ki, səhiyyə sistemimizi qısa müddət ərzində biz yenidən qura bildik. Və burada mən xüsusilə İcbari Tibbi Sığorta Agentliyinin fəaliyyətini və xüsusilə təbibin fəaliyyətini yüksək qiymətləndirirəm. Orada da fəaliyyət göstərənlərin mütləq əksəriyyəti gənclərdir. Və o burada da gənclər göstərdilər ki, nəyə qadirdir. Çünki belə bir çətin şəraitdə heç bir ölkənin səhiyyə sistemi buna hazır deyil. Belə bir çətin şəraitdə bütün təşkilatı işləri görmək oradan da böyük naliyyətdir. Çünki xəstəxanaları müəyyən etmək, xəstələri regionlar üzrə bölmək, karantin rejimində saxlanıların təminatını təşkil etmək, onlar üçün bütün bu təşkilatı logistik məsələləri həll etmək, xaricdən vətəndaşları təhliyə etmək, bütün bunları operativ qərargah çərçivəsində o cümlədən həkimlərin və təbibin fəal iştirakı ilə biz təmin edə bilmişik. Ona görə biz artıq aprelin sonunda gördük ki, 3 həftə ərzində dinamika müsbətdir. Yoluxanların sayı, deməli, sağlanların sayından azdır və biz yumuşalma tədbirlərə keçdik. Yumuşalma tədbirləri, əfsuslar olsun ki, yoluxanların sayına mənfi təsir göstərmişdir. Ancaq bugün vəziyyət tam nəzarətdədir. Və bütün ölkələr artıq açılır. Hətta pandemiya indi geniş vüsət alan ölkələr də açılır və biz də yavaş-yavaş açılırıq. Amma vəziyyəti tam nəzarətdə saxlayırıq. Bizdə hal-hazırda 20-dən çox xəstəxana sırf koronavirusla deməli, bağlı fəaliyyət göstərir. Orada ancaq koronavirus xəstələri müalicə olunur. Hal-hazırda 19 xəstəxanada, çünki indi bəzi xəstəxanalarda xəstə artıq qalmır, ancaq 20-dən çox xəstəxana hazırdır. Modul tipli 10 xəstəxananın inşası başlamışdı, birinin açılışında mən iştirak eləmişəm. Bu da bizə əlavə 2000 yataq verəcəkdir. Bütün tibbi avadanlıq təmin edilib, süni tənəffüs aparatları gətizdirilib. Deməli, reanimasiyada kifayət qədər boş yerlərimiz var, yataqlar kifayət qədər mövcuddur. Karantində saxlanların sayı
Bu da xaricdən gələnlərin sayı ilə birbaşa əlaqəlidir. Çünki xaricdən təhliyə edilən vətəndaşları biz 2 həftə karantində saxlayırıq və deməliyəm ki, 20 mindən çox Azərbaycan vətəndaşı xaricdən təhliyə edilib mütəşəkkil qaydada. Çünki burada biz kör təbii bu işləri görə bilmərik. Mütəşəkkil qaydada, qrafik üzrə, ölkələr üzrə bölgə aparılıbdır. Hansı ölkədən nə vaxt, nə qədər Azərbaycan vətəndaşı gələcək, bu işlər davam etdiriləcək bu qaydada. Ən çox təhliyə edilmiş vətəndaşlarımız Rusiyadan gəlib. 6500 Azərbaycan vətəndaşı bugünə qədər Rusiyadan gəlib və bu proses davam etdirilir. Ancaq dediyim ki, mütəşəkkil qaydada hər kəs qeydiyyata öz adını salmalıdır. Xüsusi portal da evə gəlirəm mövcuddur. Ona görə bu təhliyə işləri də mütəşəkkil qaydada aparılacaq. Karantin şəraiti çox gözəldir və karantində qalanlardan da mən çox saylı məktublar alıram. 4-5 ulduzlu otellərdə onları saxlayırıq. Biz özümüz indi tibbi maska, kombinzon istehsalına başlamışıq, dezinfeksiya vasitələrinin istehsalına başlamışıq. Ona görə bu kompleks tədbirlər əlbəttə ki, bizi böyük bəladan qoruya bildi. İndiki şəraitdə ki, artıq yumuşalma prosesi gedir, əsas deməli amil vətəndaşların məsuliyyəti olacaq. Mən bir də demək istəyirəm ki, vətəndaşlar bu məsuliyyəti dərk etsinlər. Pandemiya başa çatmayıb, virus qeyb olmayıb, bu virus dolaşacaq. Ona görə hər kəs özünü, öz yaxınlarını qorumalıdır və öz məsuliyyətini hiss etməlidir və nizam-intizama da əməl etməlidir. Bakı-Tiflis-Qars dəmir yolu xətti ilə yük daşımaların həcmi 4 dəfəyə yaxın artıb. Dəmir yolu ilə bu ilin mayın 17-sinə qədər 137 min ton yük daşınıb. Ötən ilin eyni dövründə isə bu rəqəm 102 min az, yəni 35 min ton olub. Bakı-Tiflis-Qars dəmir yolu xətti ilə konteyner daşımaları da artıb. Bu çətin vəziyyətə baxmayaraq, Azərbaycan dəmir yollarında yük daşımaların həcmində azalma deyil, əksinə artım müşahidə olunmuşdur. Belə ki, 2019-cu ilin ilk 4 ayı və may ayının 17-sinə qədər olan zaman kəsi ilə cari ilin qeyd olunan zaman kəsini müqayisə etsək, 2019-cu ildə 5 milyon 370 min ton yük daşınmışdırsa, 2020-ci ilin qeyd olunan zaman kəsində 5 milyon 500 min ton yük daşınmışdır və beləliklə 130 min ton artıq yükün daşınması müşahidə olunur. Əsasən, artım tranzit rejimində müşahidə olunmaqdadır. Azərbaycan dəmir yolları vasitəsilə 2500-dən çox adda müxtəlif yüklər daşınmaqdadır. Əsas daşınan yüklər isə kənd təsərrüfatı məhsulları, taxıl və taxıl məhsulları, neft və neft məhsulları, tez xarab olan yüklər, meyvə tərəvəz, karbamid, sera və digərlərin sadalamaq olar. Bakı-Tbilisi-Qars dəmir yolu xətti ilə konteyner daşımalarında da artım müşahidə olunmaqdadır. Belə ki, 2019-cu ilin ilk 4 ayında 1084 20 futluq ekvivalentlə götürüldüyü konteyner yükü daşınmışdırsa, 2020-ci ilin ilk 4 ayında 2932 konteyner yük daşınmışdır və beləliklə 1848 konteyner yükün artıq daşınmasına nail olmuşuq. Daxili və beynəlxalq yük daşımalar Nazirlər Kabineti yanında operativ qərargahın qaydalarına uyğun həyata keçirilir. Azərbaycan dəmir yollarının quru ilə sərhəd keçid məntəqələrində, Astara, Yalama və Böyükkəsək sərhəd keçid məntəqələrində quraşdırılmış xüsusi dezinfeksiya edici avtomatlaşdırılmış qurğu vasitəsilə Azərbaycan ərazisinə daxil olan yüklər bütövlükdə dezinfeksiya edilərək Azərbaycan ərazisinə buraxılır. Yaranmış virusla əlaqədar Azərbaycan dəmir yollarının həm inzibati binalarında, həm də müəssisələrində minimum sayda işçilər işə dəvət olunur və işə cəlb olunan işçilər hamısı xüsusi qoruyucu mühafizə vasitəsi olan tibbi maskalar, əlcək və dezinfeksiya edici məhlullarla təmin olunmuşdur. Azərbaycanda turizm haqqında qanuna turizm vizası və turistlərə elektron vizaların verilməsi ilə bağlı dəyişiklik edilir. Məsələ Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılıb. Yeni layihəyə görə bir dəfəli və ya çox dəfəli elektron vizanın verilməsi ilə bağlı müraciətə ən geci 3 iş günü, bir dəfəli elektron vizanın sürətləndirilmiş qaydada alınması üçün müraciət edildikdə ən geci 3 saat müddətində bir dəfəli elektron vizanın Azərbaycanın beynəlxalq hava limanlarında alınması üçün müraciətə isə real vaxt rejimində baxılır. İmtina üçün əsas olmadıqda müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qaydada viza verilir. Burada əsas məsələ elektron vizalarla bağlıdır.
Bir de real vaxt rejiminde aeroportta avtomatik viza alması ile bağlıdır. Bu da miqrasiya haqqında qanunda olan əlavə dəyişikliklərin tətbiqindən əlaqədardır. Turizm imkanlarının daha da genişlənməsi və Azərbaycana gələn turist axınının daha sərbəst olması və viza rejiminin elektron real vaxt çərçivəsində elektron qaydada həyata keçirilməsi hüquqi əsasını yaratmaqdan ötürü bu dəyişiklik olur. Yəni ki, elə vətən insanlar var, Azərbaycana gəlir, amma viza üçün vaxt itirməməkdən ötürü 3 saat ərzində demək elektron viza almaq imkanı yarada biləcək bir qanunda dəyişiklik var. Qanuna dəyişiklik asan viza sistemi haqqında əsasnamənin tələblərindən irəli gəlir. Dəyişikliklər səsə qoyularaq 3-cü oxunuşda qəbul edilib. Bugün daha 100 azərbaycanlı Rusiyadan vətənə geri qayıdıb. İlk növbədə qadınlar, uşaqlar və yaşlılar sərhəddən buraxılıb. Qeyd edək ki, sərhəd keçid məntəqəsində əvvəlcədən təyin edilmiş xüsusi dəhliz vasitəsilə onların ölkəyə qayıdışı təmin olunub. Geri qayıdan bütün vətəndaşlar müəyyən olunmuş müddətə karantinə yerləşdiriləcəklər. Xatırladaq ki, Rusiyada müvəqqət olan və Azərbaycana qayıtmaq istəyən vətəndaşlarımızın geri dönüşünü təmin etmək məqsədi ilə evə gedirəm xüsusi portal yaradılıb. Bu portalda qeydiyyatdan keçmə ardıcılığına uyğun olaraq vətəndaşlarımızın əvvəlcədən məlumatlandırılmaqla ölkəyə geri dönüşü təmin olunmaqdadır.